Orada heç bir mənası yox idi. Başqa sözlə, o ərşin, ilahi ərşdən sadir olan əmr və nəhiylər, o ilahi ərşdən aləmi nizama salmaq üçün nazil olan əmr və nəhiylər yer üzərində icra olunmayacaqdı. İmam Hüseyin əleyhissalamın bərəkətindən, İmam Hüseyin əleyhissalamın hərəkətindən, İmam Hüseyin əleyhissalamın mübarək vücudunun hesabına nə oldu? Həmən ərşdən sadir olan əmr və nəhi bu günlərdə mötəbərdir. Bu günlərdə əgər Qur'an bizim üçün ən əziz kitabdırsa, İmam Hüseyin əleyhissalama borcluyuz. Bugün bizim üçün din hər şeydən önəmlidirsə, İmam Hüseyin əleyhissalama borcluyuz. Bu günləri biz halal və haram biliriksə, İmam Hüseyin əleyhissalama borcluyuz. Hətta mən biraz da lap gedim dərinə. Qabağıma süfrədə yemək qoyulur evdə. O əlini uzadanda Bismillah deyirsən abi, onda da İmam Hüseyinə borclusun. Ora qədər borclusun. Bəli, çünki əks halda bu mənası qalmayacaqdı, mənası olmayacaqdı. İmam Hüseyin əleyhissalam budur.